Kəlbəcər yaylaqlarına ilk dəfə köçürülmüş arıçılıq təsərrüfatlarında sonuncu bal süzümünə başlanılıb. Kənd Təsərrüfatı Nazirliyinin həyata keçirdiyi pilot layihə çərçivəsində Kəlbəcər yaylaqlarına iyunun 7-sində köçürülmüş arıçılıq təsərrüfatları artıq ikinci bal süzümünü həyata keçirirlər. Arıçılar yaylaq dövrünün çox məhsuldar keçdiyini deyirlər. Onlar hər pətəkdən orta hesabla 30 kilogram məhsul götürməyə hədəfləsələr də məhsuldarlıq gözləntilərin üzərində olub. 50 kovan gətirdik və bu günləri bal süzümünü yekunlaşdırmaq üzrəyik. Çox şükür, biz pətək başına gözlədiyimizdən də yaxşı məhsul əldə etdik. 45-50 kilogram bal süzdük. Kəlbəcər bildiyi kimi flora fauna baxımından çox zəngindir. Burada həm bitki örtüyü, eyni zamanda meşə örtüyü çox zəngindir. Artıq sezon bitmək üzrədir. İndi biz bugündən artıq köçmək planlaşdırıq. Artıq burada bal sezonu yekunlaşdı. Bal süzümü prosesi bir neçə mərhələni əhatə edir. Pətəklərdə yalnız arının növbəti mövsümədək qidalanmasına bəs edəcək miqdarda bal saxlanılır. Pətəklərdəki çərçivələrdən şan çıxarılaraq xüsusi qablara yığılır. Daha sonra yaylaq şəraitində qurulmuş xüsusi otaqlarda bal süzümü həyata keçirilir. Süzülmüş bal əvvəlcə iri həcimli çəlləklərə yığılır. Daha sonra isə bankalara tökülərək qablaşdırılır. Bu il Kənd Təsərrüfatı Nazirliyinin xətti ilə Kəlbəcər yaylaqlarına 3537 arı ailəsi köçürülüb. Öz təsərrüfatlarını Kəlbəcər yaylaqlarına köçürməyə razılıq vermiş təsərrüfatların əməkdaşlarına Anamanın Göygöl Regional Təlim Mərkəzində müvafiq təlimlər keçirilib. Onlara dislokasiya bölgəsində davranış qaydaları izah edilib. İlk arıçılıq təsərrüfatları yaylaqlara iyunun 7-sində Daxili İşlər Nazirliyi ilə əməkdaşlıq çərçivəsində birbaşa yerli bölmələrin iştirakı ilə köçürülüb. Bu təsərrüfatlarda artıq ikinci bal süzümü davam edir. Kənd Təsərrüfatı Nazirliyi pilot layihə həyata keçirərkən arıçılıq təsərrüfatlarının yaylaqlara köçürülməsindən başlayaraq bal süzümünə qədər bütün mərhələlərdə monitoring prosesini həyata keçiribdir. Nazirliyin istər heyvandarlıq şöbəsi, istər digər müvafiq şöbələr tərəfindən bu cür monitoring həyata keçirilir və nəticələr bizi sevindirir. Pilot layihə həyata keçirilərkən qarşımızda nəzəri hədəflər var idi və bu günləri bal süzümü həyata keçirən təsərrüfatlarda apardığımız monitorinqlər göstərir ki, məhsuldarlıq gözləntilərin çox-çox üzərindədir. Bu həm çəki baxımından, həm keyfiyyət baxımından belədir və nəticə itibarilə artıq bal süzümü prosesinin başa çatması ilə yaylaqlarda arıçılığın ən əsas o dövrünün başa çatdığını elan etmək olar. Çünki artıq çəmənlərdə nektar kütləsi azalıbdır, arının işləməsi üçün artıq kifayət qədər nektar kütləsi yoxdur. Qeyd edək ki, bu il Kənd Təsərrüfatı Nazirliyinin pilot layihəsi çərçivəsində Kəlbəcər yaylaqları ilə yanaşı Laçın yaylaqlarına da arıçılıq təsərrüfatları köçürülüb. Laçının Qorçu, Oğuldərə və digər kəndlərinə ümumilikdə 531 arı ailəsinin köçürülməsi təmin edilib. Laçın yaylaqlarında bal süzümünə avqust ayının ikinci yarısında başlanılması nəzərdə tutulur.